Qobustan rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə Bakı-Şamaxı avtomobil magistralının Qobustan şəhəri ərazisindən keçən hissəsində Heydər Əliyev məscidinin yaxınlığında baş verib. İlkin məlumata görə Zakir Ağayev Ağaqasım oğlunun idarə etdiyi 90 UX 940 dövlət qeydiyyat nişanlı Mercedes-Benz E-Class markalı avtomobil ilə 99 KB 416 dövlət qeydiyyat nişanlı Toyota Prius markalı avtomobil toqquşub. Qəza nəticəsində 1965-ci il təvəllüdlü Bakı şəhər sakini Zakir Ağayev hadisə yerində həyatını itirib. Hadisə zamanı 1962-ci il təvəllüdlü Göyçay rayonu sakini Mahir Talıbov, 1986-cı il təvəllüdlü Göyçay sakini Orxan Hacıyev, 1960-cı il təvəllüdlü Bakı şəhər sakini Vahid Mərdanov, 1993-cü il təvəllüdlü Göyçay sakini Kənan Seyidov, 1947-ci il təvəllüdlü Şamaxı rayon sakini Durmuş Məmmədov və 1999-cu il təvəllüdlü Qobustan rayon sakini Rəqsanə Ağayeva müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar tibbi yardım göstərilməsi üçün aidiyyət üzrə xəstəxanalara çatdırılıblar. Hazırda yol nəqliyyat hadisəsinin baş vermə səbəbləri araşdırılır. Faktla bağlı rəsmi qurumların əlavə açıqlaması gözlənilir. Qeyd edək ki, təqdim olunan məlumatlar ilkin xarakter daşıyır və rəsmi təsdiqləndikdən sonra dəqiqləşdirilə bilər. Rafiq Həsənov, Elçin Məlikov, İranə Novruzzadə, Qobustan Gün TV.